Müharibə bitdikdən sonra Qarabağda ermənilərin mövqeyinin gücləndiyini görmədik. Təhlükəsizlik məsələsi ümumiyyətlə yoxdur. Sosial proqramlarla diqqəti bu məsələlərdən yayındırırlar. Kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, bu barədə Xankəndidə separatçıların parlamentinin deputatı David Qalstyan deyib. Qalstyan bildirib ki, hər gün azərbaycanlıların yük maşınları Xankəndindən keçir. Start. Ermənilər saatlarla maşın karvanının keçməsini gözləyirlər. Nə qədər ağrılı olsa da, deməliyəm ki, bugün Azərbaycanın diktəsindən aslayıq. Statın sonu. Qalstyan əlavə edib ki, Azərbaycan ordusu son günlərdə Qarabağda mövqeyini irəli çəkir. Bu, fərqli istiqamətlərdə olub, lakin təhlükəsizliyə görə hansı ərazilər olduğunu deyə bilməyəcəm, deyə Qalstyan vurğulayıb.